Divan altı toz alanlar yenidən gətirir sizlər üçün dostlar və qiyməti cəmsi 2 manat 60 qəpik. Baxın bu qaydada əl çatmayan yerləri rahat bir şəkildə təmizləyə bilərsiniz. Başlıq tərəfi sağa sola hər tərəfə əyilir və yuyulması da çox rahat. Qiymət 2.60. Sonra dostlar tosterləri gətirmişik. Çörək qızdırmaq üçün çox əla məhsuldur. Baxın hətta bu məhsulun üstündə balıq falan bişirirlər, tərəvəzləri qızartırlar. Qiyməti tosterin 19 manat 50 qəpikdən başlayır. Sonra dostlar belə bir paravarkalar var. Əgər parda yeməklərinizi parda bişirmək istəyir, yaxınlaşıb bu məhsulunu alırsınız. Məhsulun qiyməti cəmsi 2 manatdır Hokkabakuda. Parda yemək bişirmək üçün çox əla məhsuldur. Sonra dostlar su keçirməyən kleylərimiz yenidən gəldi və məhsulun qiyməti 3 manat 40 qəpikdir. Baxın hətta süzgəcə vurdu. İçində balıq saxlamaq olur. Pəncərə kənarına vurmaq üçün əla məhsul ki, içəri su keçməsin və kafelə vurmaq olar ki, alt qonşuya falan su sızmasın. Dediyim kimi qiymət 3 manat 40 qəpik. Sonra dostlar sınmayan lampalarımız yenidən gəldi. Məhsulun qiyməti 3 manat 20 qəpikdir. Burlaq formasını hardan istəyirsiniz asa bilərsiniz. 3 ədəd rejim var. Zaryadka ilə çalışır və hətta baxın bir-birinə vurduqda sınmır, qırılmır. Qiymət 3.20.